Ölkə ərazisində pambıq səpini davam edir. Bu il həm də ilk dəfə olaraq yeni sort toxumlarında sınaqlar həyata keçirilir. Bu məqsədlə Ucar rayonunda yüksək məhsuldarlığı ilə seçilən May 344 pambıq toxumu səpilir. Ucar rayonunda 2 hektar ərazidə əkilən yeni növ çiğidin ənənəvi şəkildə agrotexniki qaydaya uyğun becərilməsi həyata keçiriləcək. Azərbaycanda ilk dəfə olaraq səpin işləri yeni üsulla həyata keçiriləcək. Qeyd edək ki, Ucarla yanaşı, İmişli və Saatlı rayonlarında da May 344 pambıq toxumunun sınaq məqsədi ilə əkilməsi nəzərdə tutulur. Bu ağır torpaqda bu Türkiye sortunun sınaqdan çıxararaq bunun yüksək 50 sentinə yaxın məhsulu əldə etmək üçün bütün var qüvvəmizi sərf edəcək. 1 hektar əkirik. Bundan başqa bu sort 32 yerli sorta sortun sınağına qoşulacaq. Bundan başqa yəni ayrı-ayrı sahələrdə bir neçə dəfə sınaqdan çıxan əkinlər aparılacaq.